Respublika ərazisində məişət tullantıları, quru ot sahələri və mazot gölməçələrində baş vermiş yanğın hadisələrlə əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin Qarabağ Regional Dövlət Yanğın Nəzarəti İdarəsinin xidmətə ərazisinə daxil olan rayonlarda idarənin əməkdaşları tərəfindən ərazilərdə yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədilə məişət tullantılarının atılması üçün nəzərdə tutulmayan ərazilərdə yığılmış məişət tullantılarının təmizlənməsi, eyni zamanda yol kənarları, idarə, məsəd təşkilatlar və sər ərazilərdə quru ot, kol kösün təmizlənməsi işinə nəzarət həyata keçirilir. Gördüyümüz ərazi Bərdə rayon Alaçadırlı kənd ərazisidir. Yol kənarı məişət tullantıları atılmış ərazinin təmizlənməsinə icra nümayəndəliyi, bələdiyyə üzvləri, həmçinin aidiyyəti təşkilatlar cəlb edilib. Məqsəd, indi hal-hazırda biz Bərdə rayonu Alaçadırlı kəndində baxdı gördüyünüz bu ərazidəyik. Demək, rayon ərazisində məişət tullantılarının və quru otdan yanğın hadisələrinin baş verməsi ilə əlaqədar Fövqəladə Qarabağ Regional Dövlət Yanğın Nəzarət İdarəsinin əməkdaşları ilə birgə Kələntəri İcra Nümayəndəliyinin əməkdaşları bu ərazidə bu işi həyata keçirdik. Məqsəd odur ki, məişət tullantıları üçün nəzərdə tutulmayan ərazilərdə məişət tullantılarının təmizlənməsi prosesi həyata keçirilir və nəzarət edilir. Qeyd edək ki, yanğın təhlükəsizliyi pozulduğu hallarda İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə inzibati məsuliyyət yaradır. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV.